Rusiya sülh məramlılarının bəzi sürprizlərinə səbir və təmkinlə, eyni zamanda adekvat addımlarla cavab verməliyik. Bunu Milli Məclisin deputatı Fazil Mustafa bildirib. Burada atacağımız ən real addım 8 may tarixində Şuşada Türkiyə hərbi birləşmələrlə birlikdə erməni faşizm üzərində qələbə paradı keçirməkdir. Bu tarix Şuşanın ermənilər tərəfindən işğalı günüdür və keçirilən parad işğala son qoyulmasının bir nümayişi olacaqdır. Bunun tarixi analogiyası da var. Bilindiyi kimi 1918-ci ilin oktyabr ayının ikisində Albay Cahid bəyin komandanlığı altında Azərbaycan ordusu Qafqaz İslam ordusu ilə birlikdə məhz Şuşada erməni faşizm üzərində qazanılan qələbəni qeyd etmək üçün möhtəşəm bir parad keçirmişdir. Təcili Türkiyə ilə bu tədbirin hazırlıq planını tərtib etməliyik. Onsuz da Ramazan ayından sonra Türkiyə Prezidenti Cənab Erdoğanın Azərbaycan Prezidenti ilə birlikdə Şuşaya səfər gerçəkləşəcək və bu səfər zamanı da belə bir paradın keçirilməsi variantını düşünmək olar. Bütün hallarda Rusiya sülh məramlılarının bölgədə öz funksiyasından uzaqlaşmasına qarşı rəsmi etirazımızı bildirməliyik.